Bastırılan körpə dirildi. Torpağın altından birbaşa xəstəxanaya çatdırıldı. Uşağın ağqibəti necə oldu? Baş həkim danışacaq. Az sonra. E, hal-hazırda telefon xəttində mən e, o gündən anonslarını təqdim etdiyimiz və e, sosial şəbəkədə və mən e, onu sübut şəklində də təqdim edə bilərəm bizə yazılan həmin o informasiyanı çünki hal-hazırda bizim sosial media hesabımızda var bu və mən də hal-hazırda istəyirəm ki həmin klinikoloqla telefon xəttində danışaq. E, çox güman ki, peşəkar bir həkim kimi özü bunlara aydınlıq gətirəcək. Axşamınız xeyir olsun. Axfal məşqis ar mənim. Eee, buyurun, zəhmət olmasa eşidirik sizi. Mən nə baş vermişdi, nə olmuşdu? Əfərlə, e gördüm bunu. Mən onu açıqlama vermək istərdim ki, buyurun. bu xəstə bizə müraciət edəndə, mənim yanıma müraciət edəndə 19-20 həftəlik hamiləlik müddətində uşaqlıq yolundan qanlı ifrazat Şifesten vəraq qanlı ifrazat olmuşdur. Xəstə doktor müayinəsindən keçdi. 19-20 həftəlik hamiləlik təsdiq olundu və cift gəlişi, yəni ciftin xarici dəliyi örtməsi təsdiq olundu, daxili dəliyin örtməsi təsdiq olundu və bundan başqa ciftin vaxtından əvvəl ayrılması, yəni uşaqlığın qanaxmalığının səbəbi iki səbəbdir. Həm ciftin yerləşməsi, daxili dəliyi örtməsi, həm də ciftin vaxtından əvvəl ayrılmasına. Bəli. Sonra doktor nəsində əlaqə olaraq uşaq 18-19 həftəlik, yəni ki 2 2, yəni məcəllə bunu deməyə olar. Deməli, ə, on, onda uşağın bətn daxili qüsurları da aşkar olundu. Qarın boşluğunda böyük bir bağırsaqlarda törəmə də aşkarlanmışdı dəri altının özünün, sülün özünün dərisində şişkinlik var idi. Yəni bu qüsurlarla qanaxma davam etdiyi üçün biz təcili olaraq xəstəni əməliyyat xanəyə götürdük ananı. Anı, yəni çananı xəsal xəlat etmək lazımdı. Ananın evində 2 dənə qızı evladı var idi bələ, bələ. və bunu götürdük. Bilirsiniz yani ki, do ə, doktor olaraq çox komandayəm. Ayda da doktor çox üzr istəyirəm. Belə bir Bəli. Doktor mən üzr istəyirəm. Deməli belə bir fikir e, yara belə yayılmışdı və bizə də müraciətdə belə bir fikir ifadədir ki, e, guya uşaq e, ölü kimi olub, amma sonra aparıb dəfn etdikləri yerdə görüblər ki, uşaq sağdır və yenidən e, Omedə xəstəxanasına gətirilib uşaq. Yəni belə bir fakt da var ki, Omedədə olubdur. Yəni mən sizə təfsilatlı dan deyim ki, əməliyyat zamanı biz onu xariz edirik. Ciftlə bir yerdə döl xariz olundu. Heç bir həyati e, göstəriciləri bunun a, düz normal olaraq nəfəs, deməli ən birinci dölün nəyi aşkarlanır? Həyata uyğun olmağın nəfəs alması. Bəl. Nəfəs alma yoxdur, ürək döyünməsi yoxdur. Və oşağı biz oradan təcrid edirik. Yəni ki, onu oradan götürürük və mən sıf olaraq ana ilə anın özünün vəziyyətini deyirsiz ki, cift gəlişində Orda e, yəni ki, giftin gəlişi, o uşaqlığı da saxlamaq lazımdı. O ananın, qadınlığın da itirməmək lazımdı. Yəni buna əlaşdıq və uşağın heç bir mənə sorul xəbərləri dənsə, uşağın heç bir sağ olmasına görə əlamətlər yoxdur və mən bizdə bu təqidi dedim bunu morqa köçürsünlər. Morqa köçürən təşrif, tə təşrif üçün. Bəli. Yəni bu sonra mənə buna hamısının əfsanətini danışdı. Morqa gedən anda doğmaları buna etiraz edir ləri götürüblər, özləri aparıblar və bu nəticədə də bax belə bir anlaşılmazlıq, anlaşılmazlıq əmələ gəlib. Aydan da təşəkkür edirik sizə ki, ətraflı bizə məlumat verdiniz. Çox sağ olun, minnətdarıq sizə. Sağ olun. Və xəstə yaxınları da bu haqqda danışmaq istəsələr, qapılarımız üzərinə açıqdır. Biz yenə də dinləməyə hazırıq.